Xroniki prostatit müalicəsi zamanı istifadə etdiyimiz əsas müalicə üsullarından biri də aparatlarla müalicədir, yəni fizioterapevtik aparatlarla müalicədir. Bu üsul bizim müalicəmizdə çox vacib bir rol oynayır. Nəyə görə? Çünki aparat vasitəsilə biz prostat vəziyə həm vibrasiya veririk, onun funksiyasını yaxşılaşdırmaq üçün vəzi mikrovibrasiyalarla sirkələyirik, ona stimullaşdırırıq, vəzin funksiyasını artırırıq. Eyni zamanda vəzə istilik verilir, eyni zamanda vəzə elektromaqnit dalğaları verilir. Yanaşı olaraq müalicəvi yağlar bağırsaq divarından vəz toxumasına vurulur. 4 funksiya, 4 təsir eyni vaxtda aparıldıqda prostat vəzin funksiyası işi yaxşılaşır, orada olan iltihabi proseslər yavaş-yavaş dayanır, iltihabi proses nəticəsində əmələ gəlmiş durğunluq aradan qalxır, şişkinlik, ödem, bunlar hamısı aradan qalxır və prostat tədricən yavaş-yavaş öz normal vəziyyətinə gəlib çıxır və funksiyasını icra eləməyə başlayır. Təbii ki, bunu dərhal baş vermir, bunun üçün ən azı 10 seans, ən çoxu 20 seans bu proseduraları eləmək tələb olunur. Amma aparılan proseduralarda davamlı nəticə alınır, çox uğurlu nəticələr alınır. Yəni, bu apardığımız müalicələrin demək olar ki, hamısında bu iltihabi prosesi dayandırmaq və orada baş verən prosesləri geri çevirmək nəticəsinə nail olmuşuq.